Bir neçə gündür sosial şəbəkələrdə müğənni Şəbnəm Tovuzlunun ingilis dilində etdiyi səhv müzakirə olunur. Belə ki, ifaçının meyxanaçı Akşin Fatehin restoranında çıxış edərkən bir sözünü bu kimi tələffüz etməsi gülüş obyektinə çevrilib. Mövzu ilə bağlı açıqlama verən Şəbnəm Tovuzlu əslində məsələnin paylaşıldığı kimi olmadığını söyləyib. Bəzi xəbər səhifələri reyting xatirinə hadisəni insanlara başqa cür çatdırırlar. Güya məni gözdən salırlar. Lakin bacarmırlar, mən ilə həmin Şəbnəm Tovuzluyum. Bildirmək istəyirəm ki, bir sözünü bilərək va yox bu kimi tələffüz etdim. Çünki va məzəliyi sevirəm və orada da zarafat edirdim. Gülərək söylədim ki, bu Fatih sən də biznesə keçdin. Bir də ki, həmin videoda böyük nöqsan olsa özüm paylaşardım. Görün, bunlar necə insanlardır. Mənim gördüyüm işlər, etdiyim yardımlar bir kənarda qalıb, onlardan yazmırlar. Amma bu olayı belə qabardılar. Tək kəlimən bunlara reyting verirsə, mənə əhsən. Bir sözünü bu kimi demişəm. Əcəb etmişəm. Özü də o şəxslər məni görəndə tərif edirlər, arxada isə 5 manat üçün bu cür videolar paylaşırlar. Artıq onların əlindən cana doymuşam. Bəstirin, həmin videonu ələ salanlar isə özləri ağılsızdırlar. Mən çox ağıllı qadınam. Belə olmasa 10 ildir gündəmdə qala bilməzdim. Şəbnəm həmçinin bir neçə il öncə Hüseynova bacıları verilişində dediyi Amerika Avropanın paytaxtıdır açıqlamasından da söz açıb. Proqramda həmin söhbəti o mövzuya gətirdilər. Fərqli şəkildə təqdim etdilər. Düzdür, mən Amerikada olmamışam. Amma ölkələri, şəhərləri bir-birindən fərqləndirə bilirəm. Təkrar edirəm, verilişdə özləri bu mövzunu belə təqdim etdilər. Necə ki, Rüfət Axundovu Space TV-də çətin vəziyyətə salmışdılar. Məni də elə etdilər, deyə o qeyd edib.